başlayaq. Qarabağdakı indiki durumu necə qiymətləndirmək olar? Bir hərbçi olaraq, ehtiyatda olan polkovnik olaraq necə dəyərləndirirsiniz? Artıq məlumatı verdik ki, Ermənistan tərəfi bu müharibə ritorikasından əl çəkmir. Onlar silah-sursat daşıyırlar və ehtiyatda olan hərbçilərini də təzən təlimlərə çağırırlar və silahlanırlar, təlimlər keçirirlər. Bunun nəticəsi nə olacaq? Bir tərəfdən danışıqlara gedirlər Ermənistan tərəfi, digər tərəfdən isə artıq əhaliyə də silah paylanılır erməni kəndlərindəki əhaliyə. Bu həm də reinteqrasiya prosesini əngəlləməkdir və başqa bir adı da yoxdur. Və Azərbaycan hansı adekvat addım atmalıdır buna cavab olaraq? Afəq xanım, əslində qalsa bu danışıq adı altında keçirilən işlər Ermənistan və separatçıların vaxt əldə etməsidir və onlar da bunu ustalıqla əldə edirlər. Və bu ötən müddət ərzində Ermənistan da, separatçılar da müəyyən hazırlıq işlərini görüblər. Baxın, 2020-ci ildə səsi sorağı gəlməyən Ermənistanın artıq 2023-cü ildə Fransa vasitəsilə Hindistan artilleriya qurğuları, o cümlədən Fransanın öz istehsalı olan hərbi texnikanın deməli, Ermənistana verilməsi, digər məsələlər var. Hazırlaşırlar. Yəni, biz bunu bir dəfəli bilməliyik ki, yenə də qarşıda bizi çətin və faciəli günlər gözləyir. Faciəli ona görə deyirəm ki, açılan atəşlər Azərbaycan ordusunun, Azərbaycan silahlı qüvvələrinin, əskər və zabitlərinin həyatına son qoyacaq. Bu nə birinci dəfə deyil, Afət xanım, nə ikinci dəfə deyil, nə də sonuncu dəfə deyil. Dəfələrlə bu haqda danışılıb, dəfələrlə deyilib, amma təəssüflər olsun ki, bu günləri Ermənistan imitasiya ilə məşğuldur, Rusiya imitasiya ilə məşğuldur, Fransa bu məsələni uzatmaqla məşğuldur və belə davam edəcəyi təqdirdə, yəni o sizin də bayaq qeyd etdiyiniz kimi separatçılar da yaxşı pis hazırlaşırlar. Ermənistanda düzdür, onların əli separatçılara o qədər də çatmasa da, amma istənilən halda hazırlıq həyata keçirilir. Və hazırlığın da nəticəsi olaraq, əli gəlir ki, yaxın günlərdə, yaxın zamanda, bu ayın içərisində də ola bilər, gələn ay da ola bilər, müəyyən toqquşmaların şahidi olacaq. Və Rusiya adı sülhməramlı olan kontingentin buradan getməsi müddəti azaldıqca gərginliyin həm də təxribatların sayı artacaq. Sanki deməli, onların vaxtı daraldıqca təxribatların sayı da artacaq və bu sonda bütün bu məsələlərin bir adı var, bir mənası var. Tərəflər arasında sülh müqaviləsi imzalanmasın, tərəflər arasında hansısa bir razılıq əldə olunmasın. O nöqtəyə nəzərdən həm ehtiyatda olan hərbi qulluqçuları hazırlayırlar, həm Qarabağ ərazisində müəyyən yer dəyişmələri həyata keçirirlər rusların köməkliyi ilə, rusların bilavasitə iştirakı ilə, məsləhəti ilə, Azərbaycan ordusunun əldə etdiyi strateji əhəmiyyətliyi, yüksəkliklər və yaxud da ki, strateji əhəmiyyətli o mövqələrin qarşısında separatçılar müəyyən yer dəyişmə işlərinin həyata keçirilir. Ola bilsin, kimsə bu məsələlərə adidən yanaşır. Amma mən buna adidən yanaşmanın tərəfdarı deyiləm. Mən narahatçılığımı da yenə də dilə gətirirəm ki, qarşıda Azərbaycan ordusunu bu separatçılarla, elə onlara havadarlıq edən ruslarla çox ağır bir dönəm gözləyir. Allah əskər və zabitlərimizi qorusun. Kim bu məsuliyyəti dərk eləmirsə, özü bilər. Amma mən çox istərdim ki, siyasi və hərbi rəhbərliyi olan şəxslər bu məsuliyyəti dərk eləsinlər və Rusun, erməninin oyunlarına aldanmasınlar. Bizim üçün kifayət qədər, yəni indiyə qədər faktlar da olub, kifayət qədər sübutlar da olub ki, vaxt uzatmaqla onlar müəyyən çirkin məqsədlərinə nail olurlar. Baxın, gələn ay yadınıza gəlir Tovuz hadisələri, Afət xanım. Bəli. Gələn ay Tovuz hadisələrinin il dönümü idi. Biz qəhrəman generalımız, Allah rəhmət eləsin, şəhid Polad Həşimov, İlqar Mirzəyev və digər zabitlərimizi, əskərlərimizi məhz 2018-ci ildə
O hadiseler zamanı itirdiği de, yani o 2020. yıldan önce, yani o hadiseler gerginliğe doğru gelirdi. 2016. yılda yanınıza gelir April hadiseler. 2016'da April hadiseler oldu, netice çıkarmadı. Ruslar yine de bizim başımızı aldatmakla Ermenilere silah ötürdüler, sursat ötürdüler. Düzdür, o vakti biraz farklı menzereydi. Bugün de aynı menzerede, aynı senaryede, aynı senaryede. Separatçıları hazırlayırlar. Bakın Paşinyan'la Soçi'de görüştü de sonuncu Putin, Sırağın. 3 gün bundan kabak görüştüler. Yani Paşinyan şikayet elədi ki Laçın yolu bağlıdır. Ne bileyim orada ne deyir o? Genosid hayata geçirir. Blokadadadır. Bu dönemleri bakın Rusya sülmənamlıların deməli məlumatını yəqin ki siz akşam saatlerinde gördünüz. Həm yazırlar ki Şuşada iki dəfə özdə çox maraqlıdır ki iki dəfə bu özlərini gicliyə qoyublar. Bu bilirsiniz debil xəstəliyidir, Rus xəstəliyidir bula. Və hansı tərəfdən atəş açıldığını demirlər. Demir, yox deməz axı. Nə var? Və orada rəqəmə yəqin diqqət yetirdiniz. 277 tam onda 8 ton humanitar yük daşıyıblar. 277 tam onda 8 fikir verin. Kişiler o kadar dəqiqdiler. Orada 278, yəni pula görə deyə, yəni o ermənilərdən aldığı pula görə de ki, hər kilonun, hər o belə deyək də, qramın hesabını deyəsən ermənilərdən alırlar, daşıyırlar. Ermənilər üçün ərzad daşıyırlar, indi humanitar yük adı altında ola bilsin, un, meşokların altında mina aparsınlar ola bilsin. Her şey yine deyir ama düz de orada Dövlət Sərhəd Xidmətinin o skaner aparatı koyulur. Da bilirsiniz o skaner aparatından her şey yoxlanılır. Ama yine de yani demek istedim ola bilsin desinler ki ha, bunu özümüz için aparırız. 102. bazadan gelip ama özlerine hiç lazım değil orada. Onlara bir görları çatışmır, bir de kefenleri çatışmır. May ayından itkin düşüb. Bunların Lentsovu itkin düşüb. Heç xəbər ətər də yoxdur. Bir sözlə hazırlaşırlar. Yəni sizin də bayağı qeyd etdiyiniz kimi ermənilər də hazırlaşır, ruslar da hazırlaşır. Biz də rusların nağıllarına qulaq asmaqla hələli günümüzü yola veririk. Yeri gəlmişim, bugün də onların bayramı rusların. Bugün də möhtəşəm bir dövlətin bu günləri Rusiyanın müstəqillik günüdür. İstemezdim yani Azerbaycan yani o siyahada olsun artık gecdi yani bayağılarda baktım Azerbaycan prezidenti de artık təbrik göndərib ve ben açıldım bir Azerbaycan vatandaşı olarak belə təbriklerden o kadar da məmun değilim. Yani siz özünüz başa düşünün ki son vaxtlar Rusiyaya karşı artan nifrət, dünyada Rusiyaya karşı olan o münasibət fonunda biz biraz farklı davranış nümayiş etdirməliyik. Herhalde siyasetin öz incelikleri, siyasetin öz özellikleri var. Ama mənə gəlir ki, bu özellik ümumi mənzərəyə gözəlliyi getirmiş. Yani elə demək mümkünsə. Buyurun, Afıq xanım. Ve burada diqqəti çəkən məqam nədir Üzeyir bəy? Siz hərbçisiniz, siz daha yaxşı bilirsiniz hərbi vəziyyət necədir orada. Ümumiyyətlə, bu proseslər hara gətirib çıxaracaq. Hər halda bu cür fikirlər də var. Elə hərbçilər tərəfindən siz də səsləndirmişsiniz dəfələrlə ki, müharibə olmayacaq. Yəni böyük bir maştaplı, geniş miqyaslı müharibədən söz gedə bilməyəcək. Ola bilsin ki, lokal döyüşlər getsin. Yəni bu cür döyüşlərin keçirilməsi olması mümkündür. Yəni siz mümkündür, yox, bunsuz olmayacaq Afıq xanım. Mütləq olacaq. Yəni kim deyirsə ki, orada lokal döyüşlər olmayacaq, gəlsin lafın efirinə. Siz, mən, yəni Ləman xanım oturaq müzakirə eləyək. Lokal toqquşma mütləq olacaq. Lokal Azərbaycan güc tətbiq etməsə, oradan nə separatçılar, nə də rusları uzaqlaşdırma mümkün olmayacaq. Hər şey ona doğru gedir, Afət xanım. Danışıqlar yolu ilə mümkün deyil. Çünki biz indiyə qədər 50 dəfə belə məsələlərin şahidi olmuşuq. 50 dəfə. İndi mən 50 dəfə, yəni o təxmini deyirəm də. Hər dəfə də bizi aldadıblar. Hər dəfə də Azərbaycanı pis vəziyyətə qoyublar. Afıq xanım, 3-cü ilə yaxınlaşırıq. 2020-ci ildən, deməli noyabrda, əgər noyabr ayını götürsə, 6-cı aydır, düzdür. 9-10-cu ay, 4 aydan sonra 3 il olacaq. Bu 3 il ərzində biz nəyin şahidi olmuşuq? Bu yaramaz, bu cinayətkar prezident Putin bir kəlmə də demir ki, Paşinyana oradan rədd elə qoşunları bu çək. Deyib, siz harada seçdiniz? Demir, bəli. 4-cü bəli bu demirdim. Zamana qədər icra olmayıb, heç bundan sonra deyək. Çünki özü onu bilərəkdən o bəndi yerinə yetirmir ki, çünki o bəndi yerinə yetirəndən sonra buna deyəcəklər ki, davay da svidaniyə mahnısı. Başa düşürsün.
Bu yaramaz, bu şərəfsiz, bu cinayətkar, bu cinayətkar. Azərbaycan övladlarının zaten 217'ye çatırdı, deyəsən Rus əskərlərinin, itkilərinin sayı. Muş kimi də qırla-qırla gedirlər. İndi baxın, görün, artıq dünən 3 kənd, 4 kənd, bugün səhər saatlarına bir də baxıram, Danisla, daha bir yaşayış məntəqəsi, itirə-itirə gedirlər. Bunların da işi gücü ancaq dünyanı allatmaqdır. Kombayn vururlar, deyir, leopard vurmuşuq. At arabəsini vururlar, deyirlər ki, biz nə bilim, challenger vurmuşuq. Dəlidirlər də, başa düşürsün. Dünya qalıb 3-4 debilin əlində. Ona görə, yəni, 4-cü bəndi yerinə yetirmək fikri yoxdur. Və bu yetirməyəcək. Mən sözü ona gətirirəm ki, siz deyirsiniz ki, lokal xarakterli, bəli, biz yenə də məcbur olacaq. Biz yenə də şəhid verəcəyik. Nə vaxta qədər bu proses davam edəcək? O vaxta nə vaxta qədər əlimizin solunun üstünə belə möhkəm vurub deməyəcək ki, İvan, bəsdir də. Bəsdir də. Yəni artıq yetər. Mən yenə də deyirəm. Yəni Azərbaycan Rusiya ilə toqquşmaq istəmir Qarabağda. Yəni bu görünəndir. Rusun nə gücü var ki, Azərbaycan Rusla toqquşacaq? Afəqan, mən sizə deyirəm ki, bunlar Moskvanı qoruya bilmirlər, Voronej qoruya bilmirlər. Bunlar heç əynində belə deyə düz əməli gəzdirdikləri əyin başı saxlaya bilmirlər. Nə gücü var ki? Qarabağda səninlə baş-başa gələcək.